Görkəmli Azərbaycan bəstəkarı, Sovet opera və estrada müğənnisi, SSR xalq artisti Şöhrət Ordeni laureatı Müslüm Maqamayev 1942-ci il avqustun 17-sində Bakı şəhərində anadan olub. İlk dəfə 14 yaşında Dənizçilər klubunda çıxış edib. 19 yaşında Helsinki'də Gənclər Festivalında, 1963-cü ildə Moskvada keçirilən Azərbaycan Mədəniyyəti günlərində uğurlu çıxışları ilə şöhrət qazanmağa başlayıb. 1960-cı illərdə Azərbaycan Dövlət Opera və Balet Teatrının solisti olub. İtaliyanın Milan şəhərindəki La Scala Teatrında təcrübə keçib. Enrico Piazza ilə Sevilla Berbera Operasından Figaro'nun, Tosca Operasından Scarpia'nın partiyalarını hazırlayıb. 1966-cı ildə Paris'in Olimpiya konsert salonunda ilk konsertini verib. 1968-ci ildə Azərbaycan Dövlət Konservatoriyasını bitirib. 1969-cu ildə Poşada keçirilən Beynəlxalq Mahnı Festivalında ilk mükafatını alıb. 1975-ci ildə Azərbaycan Dövlət Estrada Simfonik Orkestrinin bədii rəhbəri təyin edilib. Müslüm Maqamayev populyar mahnılarla yanaşı dünya hitlərini, klassik əsərləri, kinolara yazılmış mahnıları məharətlə səsləndirib. Azərbaycan Ali Sovetinin deputatı olub, bir sıra orden və medallarla təltif edilib. 1962-ci ildə Maestro Niyazının tövsiyəsi ilə tələbə və gənclərin Helsinki'də keçirilən 8-ci Ümumi Dünya Festivalına göndərilən Müslüm Bakıya medalla qayıdır. İllərlə dinləyicilərin sevgisini qorumağı bacarmış Müslüm Maqamayev, SSR Qırmızı Əmək Bayrağı və Xalqlar Dostluğu ordenləri ilə təltif edilmiş SSR'nin xalq artisti adına almışdır. Müslüm Maqamayev 25 oktyabr 2008-ci ildə vəfat edib. Bakıda 1-ci Fəxri Xiyabanda dəfn olunub.